Kürdəmirdəki Nizami adına kinoteatr 1960-cı ildə inşa olunub. Klassik memarlıq üslubunda tikilən və 250 tamaşaçı yerli olan müəssisə vaxtilə şəhərin görünüşünə xüsusi gözəllik qatıb. 32 il fəaliyyət göstərən klub işini 1992-ci ildə müxtəlif səbəblərdən dayandırır. Elə o gündən sonra bir vaxtlar insanların istirahat məkanı olan klub baxımsızlıqdan əziyyət çəkməyə başlayıb. Təəssüflər olsun ki, bir vaxtlar şəhər sakinlərinin bilet üçün növbələrə durduğu və sevərək baxdıqları film və müxtəlif layihələrə tamaşa etdikləri bu məkan hazırda insana sanki dağılmış, tərk olunmuş və talan edilmiş bir məkanı xatırladır. Hazırda bina qəzalı vəziyyətdədir və heç bir fəaliyyət göstərmir. Əgər belə davam edərsə, bu mədəniyyət ocağından heç bir əsər əlamət qalmayacaq. Nizami kinoteatrında çoxlu-çoxlu filmlərə baxmışıq. Hətta o filmlərə biz baxmağa gedəndə növbələr düzəlirdi. Bəzən biletlər çapmırdı, bir neçə seanslar verilirdi və o seansları biz gözləməli olurduk ki, geniş ekranda, Nizami kinoteatrında o filmlərə baxaq. Azərbaycan filmin kollektivi gəlib Nəsimi filminin açılışında orada görüş keçirir. Mən şəxsən bunu görmüşəm. Dincəlmək üçün, istirahat üçün burada gəlib çox millətlərin hamısı içi özüm qaçıb burada dincəlmişik, istirahat eləmişik. Yeni gələn filmlərin hamısına baxmaqdan ötürü həftələrlə, günlərlə burada osilet tuturduk ki, gəlib baxaq, görək, maraqlanaq, görək nə tərdir. İndi bu cürlə klubun fəaliyyəti dayanıb. Gəldiyimizə bizim də vaxtımız keçib burada. Çox gəlmişik, gözəl kinolara baxmışıq, eləmişik. Amma bir neçə illərdir ki, bu birincisi dağılmış vəziyyətdə qalıb. Baxan yoxdur, remontin edən məşğul olan yoxdur. Hazırda Mədəniyyət Nazirliyinin balansında olan bu kinoteatrın mövcud acınacaqlı vəziyyətinin səbəblərini öyrənmək üçün üst tutduq Kürdəmir Regional Mədəniyyət İdarəsinə. İdarədən Baku TV-yə bildirildi ki, vəziyyətdən xəbərdardılar və bununla bağlı Mədəniyyət Nazirliyinə müraciət olunub və müraciəti əsasən həmin binaya baxış keçirilib. Əvvəllər də dəfələrlə müraciət olunub, bu məsələ öz həllini tapmamışdı, amma bu yaxınlarda binanın əsaslı yenidən qurulması ilə bağlı Respublika Mədəniyyət Nazirliyinə müraciət olunub və məsələyə müsbət cavab verilib, binaya baxış keçirilib. Yəqin ki, yaxın vaxtlarda binanın əsaslı şəkildə yenidən qurulması məsələsi gündəmə gətiriləcək. Ümid edək ki, dahi şəxsiyyətin adını daşıyan bu məkan əsaslı təmir olunar və yenidən rayon sakinlərinin sevimli məkanına çevrilər. Mövzunu diqqətdə saxlayacağıq.